Gülnara, dünən tamaşaçılara söz verdin, demək istədiyini buyur. Qoy tamaşaçılar mənə deməsin ki, niyə Xoşqədəm xanım qoymadı. Bu arada Xoşqədəm Baxşəliyevanın Instagram hesabında da sizlər də Gülnarə ilə bağlı fikirlərinizi yazın, oxuyacağım. Buyur Gülnarə. Xoşqədəm xanım, sizdən bir tane xahişim var ki, o qaldığı meyvə Marimanda kömək lazımdır. Necə? Yəni o qaldığı meyvə biraz remont eləmək qaldığın için. Qaldığın evi təmli. Bəli, yəni biraz... Yəni sir buyudu. Yani kömür, niye bunu sir deyirdin? Yani kömür deyirim, belki bazılar kınar deyir ki, yani gizlidir. Yani neyi gizlidir? Evin göz önündədir de, ay Gülnare. Yok deyirim, belki ne bileyim deyirim. Yani deyirsən ki, mən sənin bu evini təmir eləyim. Hətta mənə demişdin ki, bəs ev sahibi nə deyib? Ev sahibindən... Doğruları danışdı, ay Gülnare. Yani bu çəkilib, belə deyək, çəkinməyə ehtiyac yoxdur. Mənə dediklərini denən də. Nə deyibsə denən. Gülnarə deyir ki, yaşadığım ev satılır. O evi mənə alın. Təmir eləyin. Niyə Gülnarə? Bax bu təklifi nə üçün verirsən? Onu da izah elə. Yani ki, imkanım olmayıb, dağlanmamışam. Yani kirələrdə olmuşam. Bacım ki, mən oradan çıxardan sonra kirələrdə olmuşam. Nə üçün sən bu evi almağı... O Ruzalı evdir. Yani bu nə dərdiyimi belə... Ruzalı evdə çıxmaq istəmirsən. Bəli, oraya elə bir sinişmişəm da. Ev mənim üçün rahat olmuyam. Kömək istəyəm. Allah sənə kömək olsun. Nare, bu evi nə üçün təmir elətdirirsən, almaq istəyirsən? Yəni, götürən elə bir mən onu... Yoxa, kimin üçün eləyirsən bunu? Balalarım üçün, özüm üçün. Balan üçün. Düşünürsən ki, bu evi alsaq, bu evi təmir eləsək, Novruz gələcək yanına? Yox, indi gəlsə də sağ olsun, gəlməz. Vaxt gələcək, gələcək, amma indi... Yəni, Novruzun gəlişinə hazırlaşırsan? Yəni, balalarım üçün, yəni ki, mən... Yəni, mənləm... Yəni, bunu niyə sir hesab edirdin sən, ay Gülnarə? Bəlkə məni qınyanlar dələn, yəni kimi bir şey yoxdur, amma bacım gildən də xaş edirəm ki, ağzım dağırır bacı deməyə. O mənim fikrim vardı ki, məhkəməyə mən kağız eləmişəm bizim polisdən. Məhkəməyə verməsin, sən bacını da o ata mülkündən alasan, bu evi neçiyə satır? Valla o nömrəsini də vermişəm, dedim, eləməmişəm, elə bil. 2500 dediyin için. İndi sən mənə dediyini, deməli mənə dedi ki o gün, sən deyək Gülnarə, mən onsa demişəm, tamaşaçıya deyəcəyəm də bunu. Deyir Xoşqədəm xanım, 2500-ə bu evi satır, doğrudur. Bəli, bəli, onu da elə bilin atır. Bəs mən istəyirəm ki, Frəngiz xanım görsün ki, mən evim də var, hər şeyim də qıza mani olmasın. Bəli, onu demişəm. Necə? Demişəm, bəli. Hədə demirsən də, mən öz başımdan demirəm ki bunları. Deməli, indi Gülnarə məndən ev istəyir. Kömək. Hədə kömək də, yəni nə istəyirsən, mənim evim var, mənim elə evim olsa, mən bilim, evim bəyə verərəm. Ay, sənin ay. Hə, deməli Gülnarə indi ev istəyir, deyir ki, bəs bunu da sir hesab eləyir ki, yəni desə insanlar doğru düzgün qarşılamaz. Hə, Gülnarə indi deyir ki, bu evi Xoşqədəm xanım 2500 manata o alsın. Evin sahibini bağlayın da, Efirə Şahin, xayiş edirəm. Evi də təmir elətdirək, Günel yaxşı evdə yaşasın, hə? Danış da Gülnarə, mən niyə danışıram sənin əvəzinə? Ağlama da, danış da. Bəlkə də indi nəsər deyim, imkanım yoxdur deyin, yəni bu ev eşiyim şeydir deyin ona görə, bəlkə anası ona görə vermir mənim uşağımı. Amma bu, bacaranın kimi də eləyəcəm hər şey. Balalarım üçün indiyənə kimi heç bir şey əlim çatmadı, heç bir şey eləyənmədim Xoşqədəm xanım. Bilirsə, ayağımı yandırdı mənimkilər. Kiliçilə əxim yanıq dizi də bilinir, heç yana çıxamadım, ötə həkim neçələrdə, həkimlərdə qaldım. Sağ olsun, həkim özü də qoşuldu da, olanı da dedi. Mənim baldızı mənim günlərə qoydular. Yəni, mənim başım çəkmədi, vallahi cəzalar çəkmədi. Frəngiz xanım yazığın, görüntülərini göstərməyin, o qadının görüntülərinə baxdıqca ürəyim paramparça olur, yazıq qadın. Nə deyim, ey mən?
Gülnara evini almaq istəyir. Bağlayırsınız efirə? O, dədə yurdumdan dedim payımı versin. Ata yurdundan da payın istəyir. Bəli, onu istədim ki, buranı alam. Mən elə nəzərdə idim. Onun müdafiəsinə də getmirsən. Ata yurdundan payın istəyir də. İstəyir ki, onun vəkili sən o. Bəli, xoşum. Bu da ata yurdudur. Bax, bax, bu evdən pay istəyir. Mən ki, oranı alam payımacaq, mən bu qaldığım yeri götürəm. O da elə oldu ki, da mən... Bu ata yurdundan da, ona da vəkil olmursan. Xoşanım xanım, düşünürüm, siz bilərək də mənə sualı verirsiniz ki... Niyə, bilərəkdən, düz eləyirəm də, verirəm də, sən bizim vəkilimizsən. Mən məmiş, necə ki, mən içində oldum. Mən oradan çıxardandan sonra bugün... Siz öz elədiklərinizin bugün gün cəzasını çəkirsiniz. Mən sizə tam səmimi deyirəm. Niyə, səbəbi nədir? Çünki siz yaxşıya layiq deyilsiniz. Eləmi? Vaxtında uşaqlarınızı axtarmamışsınız. Və uşaqlarınız da bugün gün... Bugünkü uşaqlarınız gəl bu şəraitdə heç vaxt yaşamaz istəyir. Məhkəmə də qərar versə, nə qərar olsa da uşaqlarınız gəl bu şəraitdə yaşamayacaq. Yox, bunu yaddan çıxardım. Bir dənə sən... Elə vəziyyət yaradırsınız ki... Bir dənə gəldi, yaşadı. Bir də üzr istəyir, bir dənə qabil elədi, ondan əyinəcəksin. Bugünkü gün heç kimlə sizə kömək eləməyəcək, yəni əlinizi üzün. Niyə elə deyirsən? Bəlkə kimsə Erşən Doktor Lazer Büyütü Klinikalar Şəbəkəsi gəldi, dəyişdi, sonra dişini, sonra Nigar xanım onu bütünlüklə dəyişdi. Niyə siz hamı ilə özünüzü eyni tutursunuz? Bəlkə kimsə kömək elədi? Mən bura birinci xışqadım qalım. Bir dəqiqə üzr istəyirəm, o evladınız artıq sizi tanıdıdır. Gələk siz o qadından ortaq bir məxrəcə gələrdiniz, o qız qalardı. Həmin evdə, o şəraitdə, o yaxşı oxuyardı, təhsil alardı. O qadın dedi ki, bu vəziyyətdən sonra heç o qız onlayn dərsə qoşulmur, müəllim yanına getmir. Yenə evladın idi. Hər halda o bir az da o həddi buluğa çatandan sonra gəlib anaydı, sizi tanımışdı, tapacaqdı sizi. Yəni bu məcburiyyətlə siz bir dənə qız uşaqlar. Elnurdur, evin sahibi Elnurdur. Evin sahibi Elnurdur. Elnur, xoş gördük sizi. Alo. Bəli, bəli, Elnur, xoş gördük. Bu Gülnara sənin evində yaşayır, hə? Bəli, bəli, xanım. İndi deyir ki, Gülnara deyir, evi satırsan, düzdür? Bəli, bəli, elə ki, var. İndi Gülnara'ya evi neçəyə satırsan? 13 minə. Nə? 13, 13. Bəs Gülnara deyir 2500-ə? Onu maman mənə o qiyməti demədə axı. Ay, xanım, sizə qurban olun, 2500 manada evi var. Qadın, sən mamana, yo, mamana de, maman demişdi, mamana dediğin qiyməti de, qoy maman desin. Alo. Bəli, bəli. Xanım, salam, mənə. Xoş gördük sizi, canlı efirdəsiniz. Gülnara deyir, 2500 evi satırsınız. Qadın hanım, 2500, 12500 ədi. Neçə demişdin sən? 12.500 ədi. 12.000, mən sən başa düşmüşəm. Bağışla, onu mən sən başa düşmüşəm. Hə, Gülnarə deməli 12.500 ədi. Pulsuz verin də Gülnarəyə. Nə olar ki, pulsuz verin də? Qadan alım, oğlumun evidir. Oğlumun da özünü sözünüzdən. Səni baxdım, amacı. Yətər verək ki, Gülnarəyə nəz bilmir, mən özüm kasıb adamam. Umma, çox hürməti keçdi. Başa düşdük, başa düşdük, hə. Kasıb adamam, deyir. Bəl. Var 10 yaşında, nə olar? Elə bil, çox hörməti keçdi, anamdan artıq oldu orada. Hə, nə istəyirsən? Onun elə bil, əğinin biri, elə bil, biraz keydi da, çəkir əğini, anadan gəlmə. Nə olar, xayiş eləmə onu, nə olar ki? Yəni, onu xayiş edirsən ki? Yox, onun köməkli eləyib də, yəni, çöldə qoymadı, elə momentim olubdur, valla yerim. Yəni, baxın da, həqiqətən mən də, buyur, buyur, Ayəl Osman bir. Öz dərdim, mən o dərdim də, mən çöldə qalan baxdım da. Mənim başım atdığı işə yatdığı vaxtı o sahib çıxdı mənə yer verdi. Özünün o qədər problemi olduğu halda evdə qaldığı eviyyəsinin nəvəsini düşünür.